Qızılının səsinə qaldı. Vızıldayır. Qızıl, xoş gəlmisən bizim oylaqlara. Sağ ol, bizim çox sağ ol yurtlara. ay Osman. Allah Bax, sənin köməyin gördüyün olsun. Bu dağların, yəni bu dağların arxası bizim kəndin üstüdür. Qaracan Cəfərabad kəndidir, Safiyan kəndidir. Xoş gəlmisən. Çox sağ ol. Allah Sən sənin köməyin gələsən. olsun ay Osman müəllim. Hamı elində, obasında inşallah gəlməyənlərə də Allah qismət eləsin, hamı gəlsin. Görsün. Nə bilim, bax budur bizim dağlar. Burada yaşayır. Göndərim sənin bu çəkilişini şey, nədir? Füzuliyə göndərim. Hamısına Allah rəhmət eləsin. Kişilər qurdular, yaratdılar, tikdilər. Allah erməniyə nəhlət eləsin. Dağıtdı, məhv elədi. Getdi. İndi də gəlmişik. Dədə baba yurtlarımızda da indi imkanımız qədər qalırıq. Yaydan yaya da olsa daşıyırıq görək. Evin becə qalaqmı burada? Ha, Sənin yol çölçülüyün, yoldaşlığın yox. Arxadan görsən, göyə baxsan, etik kimi göyə bax. Göyə bax, Orada 70 neçə dənə arı var idi. O gəldilər, dağıtmışlar, bir evində üstü, hamısı salamat. Padvalı, diri taxıl. Diri taxıl. Bax, buradan yenirdik, vəçinlə. Yenirdik, oradan balaq var. Kərəm qardaşı bəyək gəl buradan baxır. Ha buradan bayaq suyu gəlib buradan aparıb. Aşağıdan, ha, uydaran yanına yen. Ha, orada qəşəng qulaq var, özü də bu qış müşahidə eləmişəm, vermədim. Orada arı da var, şeydə. Beçə balı deyirlər, şeydir. İndi onu inşallah biraz yüngülləşir, gələcəm. Gedən baxaq. Var mı? Ha, bu deyil, ha, o tərəfdə də işləyir. Arının səsini görmürsən? Vız avuz işləyir. Orada bir tane yeşil var. Ha. Ha, birdən anadır, neçə dənə var? İsim zək apardı. Mən də bir isim qoymuşdum bu döşə ki, keçəni deçək Sizin ki. abi, sizin yeşiller dolar indi. Ha, bizim də öyle. 92-də biz qoyduğumuz yeşillərdir. Ermənilər də davamlı şəkildə arı saxlayıblar. Əsgərlərimiz də balın götürüb yeyib, halal xoşlar olsun. Yeşillər də təpilib dağıtmışlar. Ha, Bir o deyə. salamat duranlar yəqin Ha, salamat duranlar onu hələ çoxun yendirib yemiş qapıya deyə qapıda durur. Dolar, siz diktin de onlar onu diyor. Bizlikdən də ki, yəni kimə lazım da aparsın. Mənə ehtiyac yox. Eminmiş. Arı var içinde ha. Yox, boşdur. Ha, boşu değil. Hə, boş deyil, dolu yeşil elə. Görsən. Ha. Bax, aradan bax. Biz oradan fırlanıb gedirik. Bizim əslində yolumuz burdandır. İndi bağlanıb deyibən, minalı deyibən. O yandan fırlanıb gedib bu iki dağın arasından keçib gedirik kəndimizin ətəyinə. Ən hündür strateji yer bizim kənddir. Su Görsən, aha, bəli, oradan hündür yer yoxdur. Ha, o düz o gördüyün o dağdan da bir 200-300 metr aşağı bizim evlərdir. Hə, indi yol qurusun inşallah, gələn İnşallah, həftələrdə. inşallah gələn reys. Gələn reys gedək ora. Ya İndi birazdan gelmedin, girirsən bu dər aşağı. Qoz, fındıq, nə bilim, əzgi, məzgi, zoğa, Koz ağacı değil o. dolu. Nə? Koz ağacı değil. Hamısı qoz ağacı.